ala ve şerefele enbiya ve müsalih ala seyyidina al ebi Muhammed ve ala ebi ve sahibine cemal ve ve yasirli emri ve hüqure ve kardeşlerim, güzel kardeşlerim, ilk önce üzme sonrasında hepimizde, zor bir iş olabilir bizde, hakikaten basit edelim. Allah Sübhana ve Teala mübarək kitabında buyurur ki, "Sən məhəbbətli isən, Allahın da yaradanı, Allahdan ən çox qorxanımsan." Və içüncə fürsətlərdən istifadə edərək məscul qardaşımıza təbrik edirəm. Və necə ki, Allah Resulü mühammed sallallahu əleyhi və səlləm yeni ailə quranlara dua edir və buyurur ki, "Qədarətullah və bərəkətlik və birinizi birinə birləşdirsin." Əziz qardaşım, Allah Subhanahu taala sənin bu evliliğini xeyirli, bərəkətli və faydalı etsin ünvançı ilə faydalılar varsa, həm səni, həm zəvacını bu xeyirlərim üzərində cəmləsin. Fə bizəçi Allah rəsulum amma salsə ilə buyurur ki, əgər Allahdan bir şey diləyirsənsə, ən yüksək olanı, ən yaxşı olanı diləyək ki, aşağı onun da verilsin. Ən iyisi isə cənnətin ən yüksək məqamı olan Firdaus cənnətidir ki, Allah smanda deyirəm ki, Allah Taala bütün səhmanları Aləl ilə, ilə ilə məqamı, o, lafirid, o, Allah lideri və Allaha belə bir yeganə tənasin ən yüksək məqamda, onurda oturmasına yerləşir. Əziz qardaşlarım, Allahın ortalığda dua edirəm ki, Allah Taala qarşıdan gələn bu mübarək Ramazan ayına, gözəl Ramazan ayımıza sağ salamat qovacaq. Allahın ortalığda dua edirəm ki, Allah Taala bizləri bu mübarək Ramazan ayında tutduğumuz oruclarımızı, qurduğumuz ibadətlərimizi, namazlarımızı qəbul qoyursun da bizə də gözəl Ramazan ayından başlanmış və cəhənnəmdən qurtulmuş kullardan içə. <laughs> və alhamdulillah ki Osmanlılar sonsuz sayıda həmsənamız olsun. Ki, Allah ki həqiqətən də Allah Taala'nın nemətləri üzərimizdə çoxdur, az qalmışlar. Bizə görə olan nemətləri oturub saymaq istəsəyik, onları sayıb qurtara bilmərik. Və bu günləri sadə olsa Allah qorxusundan, yəni təqvadan və təqva kəlməsini əksərən tez-tez eşidirik. Kəlməni yəni Allah qorxusu, Allahdan qorxmaq lazımdır. Və görürsən ki, cümə günləri də hər bir xətib xutba verdiyi zaman ilk olaraq müsəlmanlara Allahdan qorxmağı tövsiyə edir. Onları Allahdan qorxmağa çağırır. Və qarşıdan gələn Ramazan ayı da təqva ayıdır. Ramazan ayı da təqva ayıdır. Bu günləri hər bir kəs etiraf edə bilər ki, içimdə mən qorxu olmam hamımız həsrətindəyəm və oturmuşam. Gözləyirəm ki, tez bir dayan Ramazan ayı gəlsin, özümü cəhd edirəm. Tez bir dayan Ramazan ayı gəlsin, özümü cəhd edəcəm. İbadətlərimi çoxaldacam, gecə namazlarını artıracam. Quran-ı Kərim oxumağı çoxaldacam. Həmmə saxlayır ki, Ramazana, Ramazan bir dənə gəlsin, başqaları eləmir. Al Allah məntaqla da bu mübarək ay müəmmün üçün bir hədiyyə göndərir. Bir hədiyyədir ki, Mənim deyirəm, Allahdan qorxan bir qub, bu ayda özünü düzəlsin. Bu ayda özünü islah etsin. Bu ayda özünü təmiz heyç nəfsini. O əməllər ki, bu günləri biz edirik, o asiliklər, o isyanlar, o günahlar ki, həm zəhən ilə edirik, həm sözlə, həm əməllə, Ramazan daxil olduqda Ramazana tövbə ilə Allahdan bağışlanma diləyirəm, daxil olmaq və o günahlardan hamısından təmizlənmək bizləmək üçün islah etməsi. Çünki Ramazan bir fürsətdir. Və hər birimiz də bilirik ki, Allah həm də olsun ki, Ramazan barəsində çoxlu sətirə hədislər var idi. Onlar aslan həmsallə dilindən şeytanların zəncirlənməsi bu ayın ilk 10 gününün rəhmat, orta günlərinin mağfirət, son 10 gününün cəhənnəmdən qurtulma olması və bu günlərdə Ramazan ayında hər gün Peyğəmbər salsaylan buyurur ki, hər günün iftar vaxtı Allah Taala'nın Cəhənnəm odundan azad etdiyi qulları var. Hər gün Allah Taala Ramazan ayında iftar vaxtı Cəhənnəmdən azad etdiyi qulları var. Allah Subhanahu onları qurtarır. Buna görə də bu ayda elə bir gün var ki, onun təziyyəti, o gecənin dəyəri, o gecənin mükafatı 83 ilin insan ömrüdür ki, gecə gününüz ibadət etsə, o bir dəfə gecəni Rəbbinə ibadət etməklə o 83 ilin ömrünün o ibadətin edərin savını qazanmış olmasıdır. Min aydan xeyirli olan bir gün, bir gecə. Bu növdə əziz qardaşlarım, necə ki Allah təala mübarək kitabında Ramazan ayı barəsində bizə xəbər verdikdə, Allah təala bunu gül ki nədir? Allahdan qorxasınız. O, yod, alimlər bildirir ki, təqva ayıdır Ramazan ayı. Allahdan qorxmaq üçün insanın özünü düzəltməsi üçün niyyə görə hər dəfə bu söz Kərimə təkrarlanır. Ta Adem əleyhissalamdan Peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləmə qədər və onun ümumi gələn sahabelər, təbillər və onlara gözəl bir şəkildə tabe olan salih sələflər hər bir kəs insanları ilk öncə Allahdan qorxmağa tövsiyə edirlər. Allahdan qorxu Allahdan qorxu və Allah Resulü Muhammed sallallahu əleyhi və səlləm təfəllüdənə ümmətinə siləsinə işarə edərək qoyurdur ki, təqva, yəni Allah qorxusu budur. Ey cərmanlar, qardaş oğlum, Allahdan qorxu. Bu kəlmənin yəni Allah qorxusunun nə qədər mühüm olduğunu göstərir bizə. Balans Quran təallu və Quran-ı Kərimdə o təqva əhlinin həmişə yüksək olduğunu Ən böyük vədi bədeli Allah tana Allah var. O da cənnətdir. Müncə ki Allah tana buyurur ki, həqiqətən müttəqilər, yəni Allahdan qorxanlar cənnətdədirlər. Allahu əkbər. Bir kiamət gününün o dəhşətində Allah tana buyurduğu kimi dostlar bir-birinə düşmən alacaq və Allah tana istisna edir ki, müttəqilərdən başqa, Allahdan qorxanlardan başqa. Ona görə də o təqva sifətini qazanmaq, Allah qorxuunu qazanmaq mühümdür. İbn Abbas radhiyallahu anhu Allah Subhanahu ta'ala'nın Al-Hucurat suresi 13-cü ayəsində buyurduğu kimi Allah tərəfindən Allah yanında ən hörmətli olanınız Allahdan ən çox qorxanınızdır. Bu ayəti oxuyanlar İbn Abbas radhiyallahu anhu deyir ki, mən deyir görməmişəm bu ayətə əməl edən bir insan görürsə ki, bir kimsə başqa bir qardaşına deyir ki, mən səndən daha hörmətliyəm. Amma halbu ki o miskin bilir ki Allahın dərgahında ən hörmətli olan Allah ka en çox hamd. Allahın əmrlərini ən çox yerinə yetirəndir. Onun qadağan etdiyi haramlardan çəkinəndir. Təqva kəlməsi də budur, bu qaya sözündəndir. Qalxan, qorunma Allahın əzabı ilə özün arandə bir maneə tutmaq deməkdir mənası. Təqva kəlməsinin mənası budur. Allahın əmrlərini yerinə yetirmək on faramlardan çəkilmək. Necə ki bu barədə Ömər radıyallahu anhu belə eləmkər rəzman ondan soruşur təkva haqqında. Deyir ki, belə təkva nədir? Virəy Ömər deyir, tikanlı yerdə yeriməsən, tikanlı olan bir yerdə. Deyir, bəli. Deyir, necə yeridir? Deyir ki, "Yibasının ətəklərini daldırdın ki, tikanlar mənə batmasın." Baxtiyar təkva da budur. Allahın əmrlərini yerinə yetirmək bütün təcavüzlərindən çəkinmək ki, ondan sənə toxunmasın. O qorana. Allah qorxusu budur. Və ən gözəl Allah qorxusu da odur ki, insanda əməllər tələb etsin. İnsan Allah qorxusu, Allahdan qorxuram deməyi ilə yanaşı, insan nə edir? Əmel edir. Onun yolda Fudeyl ibn İyad tabinlərin böyüğündən birindən soruşanda gəldik. Bu deyim İhya Rəjevan rahməllahdan deyir ki, əgər səndən kimsə soruşsa ki, Allahdan qorxursan, sus. Çünki əgər sən desən ki, Allahdan qorxuram, bu zaman yalan danışmış olacaqsan. Yox əgər desən ki, Allahdan qorxmuram, bu zaman artıq Allah görsə küfr etmiş olacaqsan. Bax deyir ki, bu günlərdə çoxdur insanlar arasında ki, deyirlər ki, biz Allahdan qorxuruq. Halbuki bu qədər günahlarla, bu qədər isyanlarla Bu qədər ağahatma, şübhədan, nasilliklər də yalan danışmaqla, yalanışı, onda Allah qorxusu yoxdur. Hansən Allah qorxun deyisə, mən Allahdan qorxuram. Allahdan qorxan insan özünü islah etməlidir, özünü düzəltməlidir. Vallahi ki, qardaşlarım saatlarla hər gün səhər tezdən oturub Avtomatik mətnə danışaq, Allahın dinindən dərs keçəyik. O öyrədəy ayətlər, hədislər deyək. Amma o ayətlər və hədislər ki sənin qəlbində yer tutmursa, sənin qəlbini titrətmirsə, səni düzəlmirsənsə, islah olmursansə, bunların heç birinin sənə faydası olmayacaq. Və qiyamət günə gəlsən, sən öz üzərinə hüccəti qaldırmış olacaqsan və uldur hansı yapışacaq sərhəyindən. Ki sən belə Allahın ayətlə eşittin, Peygamber əsasıyla sözlərinə eşitdilməsi niyə özünüzə falan? Süleyman ad-Darani rahimeullah deyir ki, Harunun anasından soruşdum ki, "Səlsəl istəyirsə, ölmək istəyirsən?" Hə? Dedi, "Yox, istəmirəm ölməyi." Bir niyəyə, bir sınağa, "Əgər deyir, mən bir insana ası olsam, bir insanın dilinlə da danışmaq danışsam, onun haqqına girsəm, mən heç onunla görüşməyə arzulayaram." Bu qədər Rəbbimə dəarə olan hissianların Bu qədər qadağaları etməyim və sonra da Rəbbimlə görüşməyə arzulaşmək, mən Rəbbim mənə cavab verəcək. Və həçəndə əz qardaşlarım söylədiyimiz kimi də Ramazan ayı təqva ayıdır və hər bir müsəlmanın özünü düzəltməsi üçün Allah Subhanahu təala'nın sənə bəxş etdiyi bir fürsətdir. Yəni Allah bilir. Sağlıq günlərdir, çapacaq, çapmayacaq, bir Allah bilir. O qədər görmüşük ki, qardaşlarımız, yaxınlarımız, dostlarımız hansı ki, bir gün ki, dünyanın dəyişənləri olur. Əgər Allah Subhanahu taala sənə mübarək Ramazan ayını keçirəcəksə, bu nimetə görə həm də Allah təşəkkür. Və çalış ki, Ramazanda özünü islah et. Qeybət varsa dilində, qeybətə görə tövbə ilə Allahdan bağışlanma dilə kimlərinsa haqqına gəlməsənsə o haqqları ged onlardan alğın və ya hətta onlara haqqı bağladı. Kiminsə itini tapdalamazsa. Kiminsə danınca yalan danışmısansa o yalanına görə tövbə et. Təhqir etmisənsə, alçaldımsa ancaq buna görə Allahdan bağışlanma dilə. Bütün bu günahlar bildiyimiz, bilmədiyimiz, nə qədər kimahvarıq. Onun üçün Ramazan sənin üçün bir fürsətdir ki Bu Ramazanda özünü islah edib düzələcəm. İslah edib düzələsəm. Zeyd ibn Asra rahmeullah deyərdi ki, kim Allahdan qorxarsa, insanlar o kimsəni bel pis görsələr də Allah Taala o insanı Allahdan qorxduğuna görə insanlara də sevdirər. Sufyan as-Sohrah rahmeullah deyərdi ki, Allahdan qorxan, qorxsa, insanlara qarşı bu sənəd kifayət edər. Ən yal insanlardan 90 onlar Allah qarşısında sənin üçün bir yardımçı ola bilməzdir heç bir zaman. Bu dünyada insan Allahın gözündə, Allahın qarşısında bucaqlamağa çalışmalıdır. Allahın əmrlərini yerinə yetirərək insanların nəzində yox. İnsanların qarşısında yox, onların hörmətini, onların sayğısını qazanmağa meylli yox, yox çalışmamalıdır. Ən birinci Allah Subhanahu taalanın sənin nəzarəti altında olduğunu və sənin bütün əməllərindən, işlərindən xəbərdar olduğunu hər bir zaman bilməlisən. Və istərsən bir sahədəsiz qardaşım, harda işləməyindən asılı olmayaraq, ticarətdə, taksidə, evdə hər bir zaman bilginən ki Allah Subhanahu taala bütün işlərindən xəbərdardır. Hər bir şeydən xəbərdardır və qiyamət günü hər bir şey açılıb qoyalacaq qarşımıza. Və sən orada yazılı şəkildə hər bir şeyi görəcəksə, görə o, qiyamətin əlamətlərindəndir ki, yağmur həsrə 5 mançalı günə. O günün dərlərində olanlarımız çıxacaq bizə. Bu günləri sən qardaşının üzünə gülürsə, ikəyəli görüşürsə, amma çimdə ondan gedib istəyirsə, təhqir edirsə, zəhərən gedir ondan. Amma qiyamət günü o şey açılacaq, Allah Subhanahu onu qoyacaq ortaya. Bax o günün hər bir kəs öz barmağını dişləyəcək deyəcək, ki, vay halıma, Subhanahu. Mən nə cavab verəcəm Rəbbimə? Mən nə deyəcəm Rəbbimə? Mən insanların haqqlarına girmişəm, onlara əziyyət vermişəm, onlara zülm etmişəm. Bu gün hər bir insan hər insana özü özünü düzəltməyə çalışmalıdır. Baxın. Görürsən ki, məclisdə qeybətdən danışılır, böyükdən danışılır, böyük günahlardan, kiçik günahlardan danışılır, amma hər bir kəs onda-onda axtarır səfi. Amma otur fikirləşirik ki, adı falan kəsməyə qarşı belə eləy, falan kəs belə eləy. Heç kəs özü, özünü özünə axtarmadı. Heç kəs özündə öz səhflərini çıxmaya çalışmır. Onda da onda səhf axtarmaqda birinci öndəyik. Amma özümüzü düzəltməkdə, özümüzə səhf axtarmalı deyil. Digərində də nəsiha ilə də ağzımıza gəlir, qorxuza gəlmir ki, kimsə mənə nəsihat edər. Allahu akbar. Allahu akbar. Onun görə də İmam Malik rahiməhullah'ın bir də nə sözü var. Deyir ki, Maddinətdi insanlar gördüm ki, onların səhvləri xətaları yox idi. Lakin onlar bir başqalarının səhvlərini, xətalarını bir axtarmağa başladılar və özlərində də o qədər xətalar əmələ gəldi. Bəzi insanlar gördüm ki, naqisliklər içərisində idi. Günahlar içərisində, edir, lakin onlar bir başqalarının deyil, öz səhvləri, öz günahları üzərində çalışdılar. Onları düzəltməyə, tövbə etməyə çalışdılar. Və Allah Subhanahu taala dönürdü onlardır, həftənin xəzallarını insanlara. Və Ramazan dediyimiz kimi alhamdulillah ki, qardaşlarımıza bir fürsət də gəlir. Allah Subhanahu taala bizləri bu gözəl Ramazan ayına sağ-salamatca çatdırsın. Və alhamdulillah ki, qızlar namazları qılmacaq, çalışın, tərauf namazlarında iştirak edin. Ə, oruclarınızı əlaxüsdə Səhər yeməyinə çox diqqət edin. Cavad Göçən qardaşlar səhər yeməyinə durmola. Amma bilin ki, səhər yeməyində bərəkət var. Necə ki Peyğəmbər (s.ə.s) buyurdu. Aldı bir dənə su içməyə və ya da bir qurban yeməyi belə səhər tezdən səhra o sənin üçün bərəkətlidir. Həm gün ərzində güc ruh qalacaqsa, Allah sənatla sənin bədənini qoruyacaq və həmçinin o şeydə də bərəkət var. Həmçinin çalışmaq ki, bu ayda Quran-ı Kərim oxumağı çox artmaq, Allahın kitabını oxumağı çox almaq Əgər bilmirsənsə öyrən. Mütləq öyrən o hərfləri əzbərlə. Orda bir şey yoxdur öyrəməyin. Elhamdullah ki, necə də keçən qardaşlar var, təs ki, sən bunları öyrədən. Yəni onlardan birindən xahiş edib öyrənmək mütləqdir. Həmçinin bu otağın kitabın sağına girirsənsə, yəni qaman səna çalış körpə ilə Allahdan bağışlanma diləyərək daxil olmaq lazımdır. Allah smantə dua edirəm ki, Allah təala bu məclisimizi xeyirli, bərəkətli məclislərdən eləsin. Sizlərin hər nədən və həndən qorusun. Bizləri dünyada və axirətdə mükəmməl bir kərimə maliə ilə in Allah kəlməsinə səabit edə bilək. Sonca məlumatım. Bir hərdi yaşama növlərlə təsdiq olunub.